Çiğnə tər yemək yiyir, göstərəm amaya. Çağır pişik gəlsin, yemək yesin. Çiğ. Nə, gəl, pişik gəl. Çiğ, gəl. Dinə, pişik gəl yemək ye. Çağır tompuş. Çiğ. Gəl. Kəmran pişik çağır, Kəmran. Kəmran pişik çağır. Dinə, pişik gəl yemək ye. Tompuş. Pişik, nə, gəl. Dinə. Nə pişik? Bibir. Nə pişik, gəl yemək ye. Çağır pişik, Kəmran. Tompuş, anaya bax. Tompuş, anaya bax. Pişt.